Qonaq olduğumuz ailədə bu bayrama hazırlıq işlərinə hələ bir müddət öncədən başlanılıb. Pasxadan öncə 40 gün müddətinə xristianlar bəzi qida məhsullarından istifadə etməməklə pəhriz saxlayırlar. Pəhriz bitdikdən sonra Pasxa üçün süfrə hazırlıqlarına başlanılır. İnanca görə, Pasxadan sonra 9 gün müddətinə süfrə hazır bəzədilmiş vəziyyətdə qalmalıdır. Bizdə də deməli 40 gün pəhriz saxlanılır, bəzi qidalar yeyilmir. Həftənin 5-ci gün həmin bu pəhriz bitir, ruhlar evə qayıdır, bu qurduğumuz süfrədə onlar üçün açılır. 9 gün bitdikdən sonra biz qəbir üstünə gedirik, orada süfrələr qurulur, onları yola salmış kimi oluruq. Pasxa şirniyyatının tərkibi kimi bişirilmə üsulu da digər şirniyyatlardan fərqlənir. Adətən Pasxa həftənin 5-ci günləri hazırlanır. Pasxanın tərkibində yağ, süt, pesok, un, kişmiş olur. Evdə tam sakitlik olmalıdır, isti olmalıdır. Çünki biraz danışan kimi xəmir düşür, ondan sonra ucu şişmir. Bütün bayramlar kimi Pasxanın da özünə məxsus ənənələri var. Məsələn, şənbə günləri Pasxa şirniyyatları bişiririk. Bayram günlərində rayonda yaşayan xristiyan dininə mənsub müxtəlif xalqların nümayəndələri ilə yanaşı, müsəlmanlar, qonşular, tanışlar bir-birinə qonaq gedir, qonaq qəbul edirlər. Mən Gürcüstanda doğulmuşam, 30 ildən çoxdur burada yaşayıram. Azərbaycanlıların milli bayramlarında biz onlara qonaq gedirik, bizim milli bayramlarda isə onlar bizə qonaq gəlir. Bir yerdə qeyd edirik. Azərbaycanın həyat tərzinə çevrilən tolerantlıq və multikulturalizm burada yaşayan milli və dini azlıqların öz adət ənənələrini qeyd etməyə, yaşatmağa imkan verir. Bugün Avropa ölkələri multikulturalizm ənənələrindən imtina etdiyi halda Azərbaycanda multikulturalizm və tolerantlıq alternativi olmayan bir yaşam dəyəridir. Burada yaşayan xalqların dostluğu, qardaşlıq və birliyi isə ölkənin ən böyük sərvətidir.